canlı şəkildə şahidlik şərh etdiyi və həmin o tarixi anlara şahidlik etmək, həmin o şərh mənim üzərimə düşmüşdü və həmin final maçının hakimi, baş hakimi məhz Mete Kalkavan idi və onun başçılıq etdiyi hakimlər briqadasının müşayiəti ilə komandalar meydana çıxmağa başladılar və təbii ki tribunalarda da bir növ həyəcan gətirdi komandaların meydana çıxması. Kapitan Rəşad Sadiqov da bugünkü maçda Mete Kalkavan səhv salmışdı. Adətən qonaqlar hərəkət edir. Bax, bu salamlaşma zamanı Rəşad Sadiqov onun Mete Kalkavanın o kiçik xətasını düzəltmiş oldu. Və heyətlər Qəbələdən başlayaq. Qəbələdə qapını Dimitri Bezatosunu qoruyur. 3 Voislav Stankovic, 6 Rəşad Sadiqov, 7 Nika Kvekveskili, 9 Sergey Zinyov, 15 Vitali Venidub, 17 Məhəmməd Mirzəbəyev, 18 Bagali Dabo, 19 Filip Ozobic, 20 Ricardinho və 27 nömrəli futbolçu Teo Viks komandanın baş məşqçisi Roman Grigorchuk'tu, Ukraynalı mütəxəssis. Hakimlər briqadası baş hakimi Mete Kalkavan, ona Ceyhun Səsi Gözəl, Esad Sancaktar kömək eləyirlər yan xətlərdə. Sərkan Çınar 4-cü hakimdir. Ceyhun Səsi Gözəlin bu 2016-cı ildə Azərbaycana ilk səfəri deyil. 17 yaşlı Avropa çempionatı zamanı xatırlayırsınız, Bakıda keçirilmişdi və həmin Avropa çempionatında da Ceyhun Səsi Gözəl hakimlərdən biridir. Ağcayimdə bugün MTK komandasının futbolçularını görəcəyi ilk maçda olduğu kimi Qəbələ isə qırmızı ənənəvi geyimindədir. Və başladıq. Qəbələyə uğurlar arzuluyuruq. Ümid edirik ki, Qəbələ bu maçda da qələbə qazanıb. Ən azından növbəti məhli adlamaqla yanaşı ölkəmizin o reyting xalları, kulbar üçün önəmli olan reyting xallarının üstünə əlavə xallar əlavə. Wicks rəqibindən oğurluyur, Dabo ilə oynuyor, Dabo, Wicks sözü boş mövqəyə açılır, Wicks-dən Zeynova və gol! Qəbələ 7-ci dəqiqədə hesabı açır. Qəbələ bu mövsüm bizə Avropa Liqasında xoş anlar yaşatmaqda davam edir və bugünkü oyuna da qolla başladıq, əla başladıq. Bu qolun 50%-i təbii ki, Wicks-in çiyinindədir. Onun ötürməsi o qədər ideal oldu ki, Zeynov bu topu tora göndərməkdə çətinlik çəkmədi. Magali Dabodan çox gözəl, zərgər rəqiliyi ilə ötürmə və sonuncu, öldürücü toxunuş kimdən? Stadiondan eşidək. Zeynov, bəli, Sergey Zeynov, Estoniyalı futbolçu Qəbələnin bu maçda ilk qolunun müəllifi olur. Mən bu sözü ürəkdən deyirəm, əminəm. 6-cı sim deyir ki, Qəbələ yenə qol vuracaq. Mərkəzə düşüb, Zeynov bir qədər sağa istiqamətlənmişdi. Özü ürəlir, Məhəmməd Mirzəbəyev ötürmə vermək olardı. Ozobiçi düşündü, Ozobiçin qapıya zərbəsi müdafiəçiyə dəyib, top meydandan çıxır, künc zərbəsi olacaq. Bokiri ötürməsindən sonra topu. Hücumun ikinci dalğası, cərmə meydançasına doğru göndərilən top. Torgeli ondan əvvəl qapıçımız. Adətən biz ona belə deyirdik. Rəşad Sadiqovun uzaqdan zərbəsi və Lajos həngidir. Rəşad Sadiqov yenidən Wicks, yenidən Rəşad ötürmə eləyəcək, belə deyilir. Rəşad Sadiqovdan Wicks-ə, Wicks ötürmə etmək də olar. Zərbə də vurmaq olar, zərbəsi ilə top at fərqlə yandan keçir az qala. Wicks-ə sonunda qüvvətli zərbə ilə yadda qalır komandası. Üzərindən aşan top. Dabo və Ricardinho bir-birini anlamadılar. Kvekveskiri-dən gözəl hərəkət. Yerdən ötürmə müdafiəçilər. Sadəcə bravo deyib. Bana çatmadı. Bir daha baxın, hörmətli tamaşaçılar. Arifə bir işarə bəsdi. Təşəkkürlər. Bravissimo. Qovdan üzün ötürmə. Yenə Dabo istiqamətində. Əla açılıb Dabo. Onun qapı önündə ötürməsi. Wicks. Baş sərbəsi. İkisi. Bu futbolçunun xəmiri məhz Baxel Arenada yoğurulub. Ardıcıl ikinci maçında bu futbolçu bu arenada qol vurur. Teo Wicks! Avroliqada 5-ci qolu rəsmiləşdirdi Teo Wicks. Əla bir baş dərbəsi ilə və Dabonu qeyd edək. 2 qol, hələ qarə çox yaxşı açılmışdı. Bir daha izləyir, bir daha baxın. Qapı önə ötürməsi, Wicks-in baş dərbəsi. Artıq sözə ehtiyacım.
Yani bu ötürmeye göre Dabo'nun ayakkabılarını silmeye de değerdi. Bir kadar evvel. Alnından öpmeye de değerdi. Ayakkabılarını temizlemeye de değerdi. Alkışlamaya da değerdi. Bəli, bu golü tekrar izledik. Oyun ise bu arada bərpa olunub. 2-0. Dojini çakırdı, debütünü Azərbaycan deyilir Emin İmişli'de. Bu arada uzaqdan zərbəsi birbaşa kapıya, top kapının üstünde. Debüt oyunu məhz həmin maçda olub. Bu da bir maraqlı fakt. Zobic var. Cərmə meydançasında 5 ağ geyimli olan futbolçu görürəm. Başla zərbağa vurmağa imkan verdilər. Top çərçivədən yan bilə başa çatmış maçda. Portugaliyaya karşı görüşte ikinci hissede yine olan ötürmelerinden birini gözlüyor. Ricardinho'ya, Ricardinho'dan cərmə meydançasına Zeyon uzaqsınız da yaxşı açılmıştı. Top son anda Vodnoy'dan, səhv etmirəmsə meydandan çıkır. Out yan xəttdən. Qəbələnin oyuncuları topu oyuna daxil edəcəklər. Ricardinho çok sürətli iki ötürmə qapağızına. Digov zərbə vurmaq için imkan var, ötürmə etdi. Wicks'a yeni de Rəşad Digov zərbəsi. Çok təəssüf. Çok təəssüf. Daha bir güzel hücum. Tamaşaçılar ötürme etti sonda. Wicks da onunla yaxşı paslaşdı. Ayağının içiyle dəqiqliyə hesablanmış bir zərbə vurdu Rəşad Sadıqov. Lakin bir qədər ona dəqiqliyi çatmadı. Qüvvəyə yox, güzel 3 futbolçumuzdan biridir. Səhv etmirəmsə 3-cüsüdür. Çünki ondan çox Rəşad Sadıqov, Maksim Nikvedev. Oyun keçirilir Avrokuboklarda 3-cü dalga. Kvekves geriden. Ötürme Wicks'e. Wicks ondan evvel zərbə. Top kapısı qaytarır. Wicks daha bir zərbə vurmağa imkan verir. Bu ise bir qədər evvel 3-cü golu vurmağa yaxın olduğumuz anın təkrarı. Ozobiç'in zərbəsindən sonra kapçı Lajos Hegedüş ilk zərbəni dəf etsə də Teo Wicks'e ikinci vurmağa məcbur idi. Bonnoy'a sağ cıraqdan indi hücumunu izləyəcəyik. MTK Budapest komandasının uzaqdan zərbə. Top bir başa. Kapçımız Bezat Osman'ın cərmə meydançasında zərbə vurmaq istəyirdi, alınmadı. Daha bir cəhd, sol ayağı ilə zərbə, top müdafiəçilərdən meydançadan hücumu. Qonaqların Varqadı. Varqanın cərmə meydançasına göndərdiyi top az qala təsəlli qolunu vuracaqdı qonaqlar. 3 oyunda qapısında qol görüb, bugün oyunu qolsuz bitirə bilər. Bunun üçün artıq hər bir fürsət var, dəqiqələr bizə. Düşünmədən, istəmədən də yaxşı ötürmə edir. 3-cü top gəlirmi? Xeyr. Hakim Allah'ın baş məsələlərinin fikirlərini öyrənməyə çalışacaq. Hər halda buna cəhd göstərir. Amma həmin o müsahibə cəhdlərindən sonra və bu arada maç bitdi. Mete Kalkavanın finaldı. Qəbələni Avropa Liqasının 3-cü turuna daşıyır. Bizi 3-cü turda kim gözləyir? Lille Fransa böyük beşli təmsilçisi. Lille Metropol komandanın töv adı. Bak bu cür səslənir. Qəbələni, Qəbələ Azarkeşlərini, Azərbaycan futbolu Azarkeşlərini bu parlaq qələbə münasibəti ilə təbrik edirik.